Hanım. O midi şalmalar mərkəzinə xoş gəlmisiniz. Gözəlliyə baxın. Bir dəqiqə. Çılçıraqlara baxın. Endirim də var. Keyfiyyətə baxın. Hə? Aboylar deyirəm sizə. Minlərlə çizilər. Bu boyları da tanıyarsınız da. Hı? Həyatınızda rəng qadın. Görmüsünüz beləsin. Harda? Sizcə bu qədər adam burada nə inir? Bəli, siz niyə ümidləsiniz? Çünki burada hər şey var. Tək ümidin malları ilə sıfırdan ev qaldırmaq olar. İnşaat mallarına aid nə varsa ən yüksək qiymət və sərfələ qiymət yalnız burada. Girdim soruşum ki, idman zalı burada hardadır? Düz, sonra da sola. Omid İnşaat Mallar Mağazası Bakının müxtəlif yerlərində. Özür istəyirəm, gözəllik salonu hansı tərəfdədir?